Natiq, bir daha hər vaxtınız xeyir olsun. Buyur, ən son məlumatlar nədən ibarətdir və nə baş verir hazırda Türkiyədə? Natiq, ilk öncə Azərbaycanı çox maraqlandıran məlumatla başlamaq istəyirəm. Büromuzun gecə saat 4-dən indiyə qədər, bu dəqiqələrə qədər Türkiyə Səhiyyə Nazirliyindən, hətta yayım qadağası olmasına rəğmən, bunu xüsusilə qeyd edeyim, İstanbul Valilikdən, İstanbuldakı məhz həlak olanları götürülən morqlardan, o cümlədən yaralıların yerləşdirildiyi xəstəxanalardan birər-birər büromuzun aldığı məlumata əsasən ölənlər və yaralananlar arasında bu dəqiqəki məlumata görə Azərbaycan vətəndaşı yoxdur. Bu məlumatı verək və bu məlumatı Azərbaycan Başkonsulluğu da təsdiqlədi və Başkonsulluğumuz Azərbaycan Xarici İşlər Nazirliyinə bu barədə rəsmi məlumatı da artıq verib. Bundan əlavə də, Natiq, ilk öncə onu qeyd edeyim, dediyiniz kimi, bəli, ölü sayı haqqında bir çox xəbər agentlikləri, bir çox, belə deyim, yayım orqanları fərqli məlumatlar verirlər, amma əlimizdə olan rəsmi məlumata görə 39 nəfər həyatını itirib, onlardan 3-ü kamikadze, yəni həmin teröristlərdir. Həmin say 39 nəfər içərisində bu 3 nəfəri əgər salmaq olarsa, biz səhər efirində də, Natiq, siz də bunu qeyd etmişdiniz. Bundan əlavə, Natiq, ilk öncə onu qeyd edeyim ki, hələ də bu hadisə ilə bağlı yayım qadağası Türkiyədə qalxmayıb. Bütün izləyicilərimizə də xüsusilə bunu qeyd etmək istəyirəm ki, hal-hazırda Aynes televiziyasında izlədikləri görüntüləri ekskluziv olaraq yalnız və yalnız həm Türkiyədə, həm Azərbaycandakı bütün telekanalları, top Avropadakı telekanalları toplasaq, Aynes televiziyasında həmin görüntüləri ekskluziv izləyirlər. Çünki Türkiyədə yayım qadağasına görə heç bir telekanal bu görüntüləri əldə edə bilmir. Bundan əlavə, Natiq, onu xüsusilə qeyd etmək istəyirəm. Bəli, Natiq, buyurun. Pərviz, bu görüntülər var bizdə və biz daha bir ekskluziv görüntünü əldə etmişik ki, az sonra təqdim eləyəcək bu görüntünü. Amma belə bir səndən suala cavabı axtarım. Bu 39 nəfər deyirsən artıq həyatını itirib. Bəs bunların hansı ölkə vətəndaşları olması məlumdurmu? Natiq, bir az öncə də qeyd etdiyim kimi, yayım qadağası olduğu üçün heç bir yerdən rəsmi məlumatları dəqiqləşdirmək olmur. Lakin vəfat edən 3-ü kamikadzini çıxmaqla 36 nəfərin, artıq 30 nəfərinin kimlikləri, yəni vətəndaşlıqları və onların adları və soyadları təsbit edilib. Onlardan sadəcə mətbuata açıqlanan 3 türk vətəndaşıdır. Geri qalanların adları açıqlanmayıb. Lakin bildiyimiz kimi, ölənlər və yaralanlar arasında əksəriyyət xarici vətəndaşlar. Pərviz, elə indicə prodüserim bildirir, artıq bu barədə rəsmi məlumat var. 39 nəfərdən 26-sı Türkiyə vətəndaşı, biri isə Ukrayna vətəndaşıdır. Hələ ki, rəsmi məlumat bundan ibarətdir və sən araşdırmalarını aparırsan, yəqin ki, digər ölən şəxslərin vətəndaşlığı da bilinəcək. Buyur, hər hansısa bir sözün varsa işləyək sənə. Natiq, indiyə çatdıracaqlarım bunlardır, amma hal-hazırda onu da qeyd edeyim ki, hadisə yerinə bir az sonra Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da gələcək, hadisə yerində, belə deyim, hadisə zərər keçmiş ərazilərə baxacaq, ondan sonra da xəstəxanalardakı məhz yaralıları ziyarət edəcək nümayəndə heyəti ilə bərabər və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bununla əlaqədar xüsusi komissiyada qurub və belə deyim ki, Türkiyənin bildiyiniz kimi generalı Hulusi Ali Akarı da bu, belə deyim ki, xüsusi qrup baya rəhbər təyin edib və araşdırmalar ən incə nöqtələrinə qədər araşdırılıb ictimaiyyətə doğru, düzgün və son məlumatları verəcəklərini də söz veriblər. Bəriz, bir də belə bir sual soruşum. Deməli, cavab ola bilər ki, bu cavab olmasın səndə, amma yenə də çünki ən son məlumatları sən axtarırsan bizim üçün. Bax, bu IŞİD terror qruplaşması öz üzərinə götürdü. Dedi ki, mən törətmişəm, yəni IŞİD-dən gedir, terror qruplaşmadan gedir və bütün məsuliyyətini öz üzərinə götürür. Bəs yaxşı, bu 3 kamikadzenin hansı ölkə vətəndaşı olması məlumdurmu? Əslində məlumdur, Natiq. Dediyim kimi, yayın qadağasına görə hələ ki bu adlar açıqlanmır, amma bizdə olan kulis məlumatlarına görə birinin, sadəcə birinin vətəndaşlığı Suriya vətəndaşı olduğunu bildirdilər. Sadəcə birinin Suriya vətəndaşı olduğu məlumatıdır. Aydındır, Pərviz, sən müşahidələrini apar və biz az sonra yenidən sənə bağlanacaq və ən son məlumatları səndən işləyəcək, az əvvəl qeyd etmişdim.